Salam, hörmətli müəllimlər. Bu dərs biz mətn redaktoru cədvəllərlə iş mövzusu ilə tanış olacağıq. Bugünkü dərsimizə sizi tanış etməklə yanaşı, həm də slaytımızdakı dəyişiklikləri sizin nəzərinizə çatdıracağam. Gördüyünüz bu slaytlar yalnız müəllimlər üçündür. Nümayiş zamanı bu slaytlar şagirdlərə nümayiş etdirilmir. İkinci slaytda sizin üçün qeyd yazılmışdır. Bu qeyddə bildirilir ki, aşağıdakı qeydlərdə maili şriflə yazılmış mətnlər müəllimlərin dərs zamanı istifadə edəcəyi nitqdir. Üçüncü slaytda dərsin məqsədi ilə tanış olmaq mütləqdir. Bu hissədə biz bilməliyik ki, dərsin sonunda şagird cədvəlin əsas elementlərini biləcək, cədvəllərin nə üçün lazım olduğunu başa düşəcək, cədvəl yaratmağı, sətirləri, sütunları əlavə etməyi və ya silməyi, xanaların rəngini dəyişməyi, xanalarda mətni düzləndirmə qaydasını dəyişməyi bacarmalıdır. Dördüncü slaytda dərsin ümum planı ilə tanış ola bilərsiniz. Bu hissədə sol sütun bu mərhələ üçün nə qədər zaman ayıracağınızı göstərir. Sağdakı sütunlarda isə bu mərhələ üçün müəllimin və şagirdlərin fəaliyyəti nəzərdə tutulmuşdur. Eyni zamanda dərsin bu planında siz mərhələlərin üzərindəki linklərə klikləyərək həmin səhifələrə keçid edə bilərsiniz. Gəlin girişlə davam edək. Bu hissənin əsas məqsədi şagirdlərə dərs müddətində nələri öyrənəcəklərini çatdırmaqdır. Bu səbəbdən ilk öncə dərsin süjet xəttini şagirdlərə təqdim etmək və dərsin planı ilə onları tanış etmək lazımdır. Bu hissə üçün 5 dəqiqə vaxt ayrılmışdır. 6-cı slayddan etibarən şagirdlər dərs ilə tanış ola bilərlər. Bu hissə süjet xətti yerləşdirilmişdir. Qeydlərdə qeyd olunduğu kimi, süjet xəttini özünüz və yaxud da şagirdlərdən hər hansı birini oxutdura bilərsiniz. Və aşağıda maili şriftlə dərs zamanı istifadə edə biləcəyiniz nitq yerləşdirilmişdir. Daha sonra isə dərsin planı ilə şagirdləri yaxından tanış edirik. Eyni qaydada burada da qeyd hissəsində müəllimin nitqi qeyd olunmuşdur. Daha sonra 8-ci slaytda da siz müzakirə hissəsi ilə tanış ola bilərsiniz. Bu hissədəki məqsəd və vəzifələrlə yaxından tanış olun. Bu mərhələ üçün ayıracağımız vaxt 10 dəqiqədir. Qeydlərdən istifadə edərək müzakirəni slaytda göstərilmiş ardıcıllıqla davam etdirin. Daha sonra müəllim tərəfindən cədvəlin yaradılma qaydasının nümayiş hissəsinə gəlirik. Bu hissə üçün də ayıracağımız vaxt 10 dəqiqədir. Mərhələnin məqsədi və vəzifələrlə yaxından tanış olun. Cədvəlin yaradılma qaydası ilə 17-ci slayddakı GIF vasitəsilə tanış ola bilərsiniz. GIF-də göstərilmiş qaydada mətn redaktorunda cədvəlin yaradılma qaydası ilə yaxından tanış olun və şagirdlərə dərs zamanı bunu nümayiş elətdirin. Bu GIF-də eyni zamanda müəllim üçündür, şagirdlərə göstərilmir. Yaxşı olardı ki, bu ardıcıllığı mətn redaktorunda şagirdlərə nümayiş elətdirərdik. Növbəti mərhələmiz artıq tapşırıqların yerinə yetirilməsinə aiddir. Bu mərhələdə şagirdlərə kompüter arxasında əyləşməyi təklif edirik. Bu mərhələ üçün ayrılacağımız vaxt 20 dəqiqədir. Şagirdlər tapşırığı Microsoft Word mətn redaktorunda göstərilmiş ardıcıllıqla yerinə yetirirlər. Fasilədən dərhal sonra şagirdləri mərkəzdə əyləşdirərək dərsimizi davam etdiririk. Bu hissədə şagirdlər cədvəllərdəki xanaların rənginin necə dəyişdirilməsini öyrənəcəklər. Bu hissənin izahı zamanı
Mətn redaktoru vasitəsilə şagirdlərə cədvəl üzərində naxışların qurulmasını göstərmək məqsədə uyğundur. Şagirdləri naxışların qurulması ilə tanış etdikdən sonra növbəti tapşırığımıza keçə bilərik. Bu tapşırığın yerinə yetirilməsi üçün 20 dəqiqə vaxt ayırırıq. Şagirdlər kompüter arxasında əyləşərək mətn sənədində cədvəl yaradırlar və yaratdıqları cədvəl üzərində istədikləri naxışları yaradırlar. Öncəki tapşırıqda olduğu kimi, bu tapşırıqda da sənədi yadda saxlayaraq şagird platformasındakı məlumat bazasına yükləyirlər. Növbəti mərhələmiz 10 dəqiqə ərzində yerinə yetirilməsi nəzərdə tutulan platforma tapşırıqlarıdır. Şagirdlər dərs zamanı öyrəndiklərini bir daha təkmilləşdirmək və yada salmaq üçün bu tapşırıqlara keçid edirlər. Və sonda refleksiya hissəsinə keçid edirik. Dərs zamanı keçdiklərimizi yada salmaq mütləqdir. Və bu hissədə şagirdlərlə diskussiya yaradırıq. Cədvəl, sətir, xana, sütun anlayışlarını bir daha nəzərdən keçiririk. Və sonda sizə uğurlar arzulayıram. Bu videonu izlədiyiniz üçün təşəkkürlər. Növbəti dərslərdə görüşərik.